Azərbaycan Hava Yollarının Bakıdan yola düşen ilk reisi oktyabrın 5-nə keçən gecə Səmərqənd Havalimanına eniş etdi. Təyyarə Səmərqənd Havalimanında su tağı ilə qarşılandı. 4 oktyabr Özbekistan vaxtı ilə saat 23:06-dır və budur Bakıdan Səmərqəndə ilk təyyarə reisi ilə şəhərə gəlmişik, Səmərqəndə gəlmişik. Bu mənim Səmərqəndə ilk səfərimdir və şəhərlə bağlı təəssüratlarımı bizi qarşılama mərasimindən elə almaq olar. Özbek xalq musiqisini eşidirsiniz. Bu reisin açılması iki ölkə arasında dostluq əlaqələrinin genişləndirilməsi, Azərbaycanla Özbəkistanın turizm sahəsində əməkdaşlığının dərinləşdirilməsi, turist sayının artırılması məqsədi daşıyır. Birinci Bakı Səmərqənd reisinin qonaqlarına hoş geldiniz deyirik. Səmərqənd böyük ve tarixi şəhərdir. Bakı ve Səmərqənd arasında turist axını yaratmaq için planlarımız var. Hava reisinin təşkilatçılarına minnətdarlığımızı bildiririk. Azərbaycan Hava Yollarını burada görmekten mutluluk duyuyoruz. Hoş geldiniz tekrar. 1 Haziran itibariyle açtığımız yeni terminal binamızda yeni bir hava yolunu görmek mutlu ediyor. Ayrıca bir Türk olarak kardeş ülkemizi burada görmek beni daha çok mutlu etti. Hoş geldiniz. Bundan sonraki seferlerimizde bütün yolcularımızı yine aynı şekilde Türk misafirperverliğimizle beraber karşılayacağız. Səmərqənddə 5000-dən çox Azərbaycanlı yaşayır. Bu reisin açılması turizmin inkişafı ilə yanaşı, tələbələrin gediş-gəlişini də asanlaşdıracaq. Reislər həftədə 2 dəfə həyata keçiriləcək. Olduqca şadıq. Bütün diaspora adından Azərbaycan xalqına özümüzün minnətdarlığımızı bildiririk. Xoş gəlibsiz deyirəm. Əminəm ki, iki şəhər arasında aviareysin açılması hər iki tərəfə öz töhfələrini verəcək. Ümid edirəm ki, növbəti reis Urgenç, Namangan şəhərlərinə olacaq və ölkələrimiz arasında əlaqələr daha da möhkəmlənəcək. Azərbaycan və Özbəkistanı ortaq mədəniyyət, din və adət-ənənələr birləşdirir. Özbəkistanın mirvarisi və dünyanın ən qədim şəhərlərindən biri olan Səmərqəndə ilk reisin açılması bu kontekstdə xüsusilə əhəmiyyətlidir. Azərbaycan Hava Yolları tərəfindən bugün ilk Səmərqəndə Özbəkistanın mirvarisi hesab olunan və ən qədim şəhərlərindən biri hesab olunan Səmərqəndə reisin həyata keçirilməsi də elə böyük bir əhəmiyyəti var. Və həmçində onu da qeyd etməliyik ki, Azərbaycan Hava Yolları təkcə Səmərqəndə deyil, bundan da başqa Daşkənddə də uçuşlar həyata keçirir. Qeyd edək ki, sentyabrın sonundan etibarən Azərbaycan Hava Yollarının Bakıdan Özbəkistanın paytaxtı Daşkəndə uçuşlarının tezliyi də həftədə 5 dəfəyə dək artırılıb. Ayşəm Rüstəmova, Sehrac Azadoğlu, AzTV Xəbər.